Ha, qardaşlar. Görürsünüz, bəzi adamlar deyir ki, quş yəsini tanımır. Amma toy bir dən göstər bir dənə elə belə yalanla. Görürsən, heç reaksiya vermirlər. İndi görək yəsi gələndə nə edəcəklər bunlar. Ha, quşların yəsi gəlir, indi görək quşların reaksiyası necə olacaq. Yine bu kuşlar yakınlaş şöyle bir sen tanıyacak var. O mavi tanıyacak. Zorlu. Bakın nasıl yemeyim. Allah yaktı beni. Yok sana bir ağır mıydı? Kuşlar da kapılıyor. Kavgatıyor be. Ne canım, yerlerini tanıyorlar. Hiç bize reaksiyon vermedi.